Mövzu adını yaz, işini təhvil al. Sosial şəbəkələrdə və ya müxtəlif tərcümə çap mərkəzlərinin fərqli hazırlıq kurslarının reklam lövhələrində belə şüarlara daha çox rast gəlirik. Fərdi şəxslərdən də belə təkliflər alırıq. Söhbət diplom işlərindən gedir. Mövzunu veririk, müəyyən məbləğ müqabilində diplom işlərimizi yazıb bizə təhvil verirlər. Sosial şəbəkədə müşahidə etdiyimiz zaman xeyli sayda tələbənin qiymət öyrənmək üçün yazdığını və marağın kifayət qədər yüksək olduğunu açıq-aşkar görürük. Qiyməti öyrənmək üçün biz də həmin şirkətlərin sosial media hesabları ilə əlaqə yaratdıq. Şirkət nümayəndəsi qiymətin mövzu və həcmə görə dəyişdiyini bildirdi. Salam, hər vaxtınız xeyir olsun. Bizdə bunun qiyməti 400 AZN-dir. Yəni ilk öncə 50% ödənişin eləyəcəksiniz. Daha sonra yazmağa başlayacaqsınız. Qalan 50% olan ödənişi də bitirəndən sonra, təhvil verəndən sonra siz bizə ödəniş edəcəksiniz. Yəqin sizdə plan var, o plana uyğun biz yazarıq. Yazandan sonra biz sizə yarım fəsil göndərəcəyik, siz də baxarsınız. Daha sonra isə müdafiəyə qədər hansı düzəlişlər olsa siz bizə deyərsiniz. Bu qiymətə bir də təqdimat daxildir. Tam bitənə kimi də nə düzəlişləri olsa, nələr isə lazım olsa siz bizə deyərsiniz, düzəlişləri də eləyərik. O ki, qaldı təhvil verilən işin qənaətbəxş olub olmamasına. Professor Qulu Məhərrəmli deyir ki, bu özünü diplom işinin müdafiəsi zamanı daha aydın bir üzə verir. Müdafiə eləyən adamın ayna köynə yanaşmasına, təqdimatına baxanda dərhal duyursan ki, bu işlə, bu mövzu ilə bu onu müdafiə eləyən adam arasında çox böyük məsafə var. Hamı da gözləyir ki, bunu məsəl üçün Ali Attestasiya Komissiyası eləsin. Halbuki o elmi şurada müzakirə olunur, seminarda müzakirə olunur, ondan əvvəl kafedralarda bu işlər müzakirə olunur və orada da əksəriyyət bilir ki, bu işi özü yazmayıb. Bu kimi hallar elmi iş üçün zəhmət çəkən tələbələrin haqlı narazılığına səbəb olur. Təhsil ekspertləri məsələnin ən yaxşı həll yolunu etik qaydalar qəbul etməyi də görür. Onların fəaliyyətində hər hansı bir qanunsuzluq yoxdur. Amma onların fəaliyyətindən qanunsuz olaraq istifadə etmək, yəni sizin beyin məhsulunuzu başqası yazır və o deməkdir ki, o sizin məhsulunuz deyil. Əslində, həmin şəxslərə verilmiş diplomlar həmin şəxsin həqiqi diplom hesab olunmamalıdır. Hesab edirəm ki, Azərbaycanda ali təhsil haqqında qanun qəbul olunduqdan sonra akademik etik davranış qaydaları da qəbul edilməlidir. Yəni həmin şəxsin özünün diplom işi, buraxılış işi və ya da dissertasiya işinin, digər elmi tədqiqat işlərinin başqası tərəfindən yazılmasına etik olaraq icazə vermək olmaz. Nəzərə almaq lazımdır ki, araşdırmalar, təhlillər etməklə diplom işi yazmaq həm özümüzə, həm də elmə töhfədir. Ona görə əziyyətə qatlanmaqda fayda var. Necə deyərlər, zəhmət çəkən bəhrəsini də görər. Nəzrin Malik, Nicat Qasımov, Teleşəhər.